Ebu Zer 3 gün peygamberden geriye kalmıştı. Çünkü onun zayıf bir devesi vardı. Buna göre de peygamber gile 3 gün sonra koşulabildi. Ebu Zer'in devesi yol esnasında durdu ve hareket etmedi. Ebu Zer ne etti? Devesini oradaca koyup eşyalarını çiğnine atıp piyada yola düştü. Günün günorta vaxtıydı. Müslümanlar gördüler ki uzaqdan kimse gelir. Allah'ın Resulü buyurdu. Kaş gelen Ebu Zer olardı. Sahabeler dediler. Elə Ebu Zer özüdür. Allah Resulü buyurdu. Ona su aparın. Susuzdu. Ebu Zer'e su apardılar. Ebu Zer peygamberin yanına geldi de gördüler ki yanında su var. Peygamber soruştu. Ebu Zer, senin suyun ola ola sussan? Ebu Zer dedi. Bəli, ey Allah'ın Resulü. Atam anam sənə qurban. Mən bir daş parçasının yanına çatanda gördüm ki, onun üzərində yağış suyu yığılıb qalıb. Dadına baxdım, gördüm ki, şirindi, həm də sərin. Öz-özümə dedim ki, Həbibim Allah Rəsulu bu sudan içməyincə, mən də ondan içən deyiləm. Peyğəmbər ona dedi, Ay Əbu Zər, Allah sənə rəhm etsin. Sən tək yaşayacaqsan, tək öləcəksən, tək diriləcəksən, cənnətə də tək daxil olacaqsan. İraq əhlindən olan bir dəstə sənə qusul verərək, səni kəfənləyərək, sənə cənazə namazı qılaraq və səni torpağa tapşıraraq səadətə çatacaqlar. Bəli, bugün Peyğəmbərimizin sədaqətli və vəfalı səhabəsi Əbu Zər Xifari barəsində danışacağım. Əbu Zər İslam zühur etməmişdən 20 il öncə dünyaya gəlmişdi. Atasının adı Cünadə idi, Xifar oğullarından idi. Anasının adı isə Rəmlə idi. Atasının adı barəsində fərqli adlar da qeyd edilib. Tarixdə qeyd edilib ki, Əbu Zər hündürboy, qara buğdayı, arıq, saç-saqqalı, ağarmış, qüvvətli biri idi. Əbu Zərin əsl adının nə olması barəsində fikir ayrılığı var. Amma yüksək ehtimal odur ki, o Cündəb ibn Cünadə olmuşdur. Əbu Zərin Zər adlı övladı olduğu üçün o Əbu Zər kimi tanınırdı. Xanımına da Ümmü Zər, yəni Zərrin anası deyirdilər. Əbu Zər necə müsəlman oldu? O, ilk müsəlmanlardan hesab olunur. Bəziləri qeyd edib ki, Əbu Zər İslamdan öncə də tək Allahlı idi. İbn Həbib Bağdadi qeyd edib ki, Əbu Zər cahiliyyət dövründə şərabı və qumar alətlərini haram hesab edən kəslərdən olmuşdur. İslam zühur etdikdən sonra Allah Rəsuluna ilk iman gətirənlərdən oldu. İbn Hibbanın Əs-Səhih kitabında Əbu Zərdən nəql olunub ki, deyib, Mən dördüncü adam idim ki, Peyğəmbərin yanına gedib ona dedim, Salam olsun sənə, ey Allahın Rəsulu. Şəhadət verirəm ki, Allahdan başqa məbud yoxdur. Şəhadət verirəm ki, Məhəmməd onun bəndəsi və elçisidir. Sonra Allah Rəsulunun simasında xoşhallıq gördüm. İbn Əbdülbirrin Əl-İstiab kitabında İbn Abbasdan nəql olunub ki, Əbu Zər Peyğəmbərin Məkkədə beysətindən xəbər tutan kimi qardaşı Üneysə dedi, O əraziyə get və mənə səmadan ona xəbərlər gəldiyini güman edən bu kişi barəsində məlumat gətir. Onun sözlərinə qulaq as və sonra yanıma gəl. Qardaşı Məkkəyə getdi, Peyğəmbərin sözlərinə qulaq asdı və Əbu Zərin yanına qayıtdı. Sonra Əbu Zər özü Məkkəyə getdi, Peyğəmbəri axtarıb tapdı. Əbu Zər deyir, sübh olduqda Əli ibn Əbu Taliblə birlikdə Peyğəmbərin evinə getdim. Əbu Zərin müsəlman olma hekayəsi şiyə mənbələrində başqa cür qeyd edilib. Kuleyni İmam Sadiqdən nəql edib ki, Əbu Zərin müsəlman olması qeyri-adi hadisə əsnasında baş verib. Hər bir halda Əbu Zər səhabələr arasında olduqca fəzilətli seçkin kəslərdən olmuşdur. Peyğəmbər Əbu Zərə demişdi, Mərhəba Əbu Zər, sən biz əhl-i beytdənsən. Peyğəmbər Əbu Zəri zöhd və təvazökarlıqda İsa ibn Məryəmə bənzədirdi. Mən Həzrət Peyğəmbərin Əbu Zər barəsində söylədiyi bir-birindən gözəl vəsiflərə toxunmuram. Hədis kitablarında onları oxuya bilərsiniz. İmam Sadiq Əbu Zər barəsində buyurmuşdu ki, Əbu Zərin ən çox ibadəti təfəkkür idi. O qədər Allah qorxusundan ağlayırdı ki, gözləri zədələnirdi. Başqa bir rəvayətdə nəql olunub ki, Əbu Zər deyirdi, Cəmaatın düşmən olduğu üç şeyi mən sevirəm, ölümü, fəqirliyi və bəlanı. İmam Sadiq buyurub ki, Əbu Zərin məqsədi bu idi, Allaha itaətdə ölüm, Allaha günah edərək yaşamaqdan üstündür.
Allaha itaətdə bəla, Allahın sözündən çıxaraq salamatlıqdan daha sevimlidir. Allaha itaətdə fəqirlik, Allaha asi olmaqla ehtiyacsızlıqdan üstündür. Əbu Zər Peyğəmbəri çox sevirdi. Bacardığı qədər o həzrətdən faydalanır, hər nə eşitsə ona sabit qədəm şəkildə itaət edir və əməl edirdi. Əbu Zərin İmam Əliyə də xüsusi rəğbəti vardı. Bu sevgi və bağlılıq o həddə idi ki, xanım Fatimənin gecə ikən dəfn olunması hadisəsində də iştirak etmişdir. Tarix-i Yaqubidə qeyd edilib ki, Əbu Zər, Əbu Bəkr xəlifə təyin olunduqda onunla bəyət etməmişdi. İkinci xəlifə Ömər ibn Xəttab barəsində hazırladığım videoda işarə etmişəm ki, xəlifə Peyğəmbərdən hədis nəql olunmasını qadağan etmişdi və cəmaatın yazdıqları hədisləri yandırmışdı. Əbu Zər isə bu qadağaya riayət etmir və deyirdi, Allaha and olsun, əgər boynuma qılınc da qoysalar ki, Peyğəmbərdən rəvayət nəql etməyim, mən qılıncın itiliyini Allah Rəsulunun sözünü tərk etməkdən üstün bilərəm. Bu, İbn Sədin Təbəqatül Kübra kitabında qeyd edilib. İbn Həbbanın Əl-Məcruhin kitabında da qeyd edilib ki, Əbu Zər bu işinə görə bir neçə nəfərlə birlikdə Ömər ibn Xəttabın dövründə zindana da salındılar. Üçüncü xəlifə Osmanın zamanında isə Əbu Zər Şama sürgün edildi. İbn Əbil Hədid qeyd edib ki, Əbu Zər Mərvan ibn Həkəmə, Zeyd ibn Sabitə və başqa kəslərə Beytulmaldan böyük məbləğlər verilməsinə etiraz etmişdi. Nəql olunub ki, Əbu Zər küçə bazarlarda fəryad çəkir, etiraz edirdi. Nəticədə Osman onu Mədinədən çıxarıb Şama sürgün etdi. Şamda da Maviyyəyə problem yaratmağa başladı. Bir gün Maviyyə ona 300 dinar yolladı. Əbu Zər pulu gətirənə dedi, əgər bu pul mənim kimlər üçün Beytulmaldan nəzərdə tutulan puldursa, qəbul edərəm. Amma əgər hədiyyədirsə, ona ehtiyacım yoxdur. Beləcə puldan imtina etdi. Muaviyyə Dəməşqdə Yaşıl Sarayını təsis etdikdə Əbu Zər dedi, Muaviyyə, əgər bu saray Allahın pulundandırsa, xəyanətdir. Əgər öz pulundandırsa, israfdır. Əbu Zər deyirdi, Allaha and olsun, elə işlər etmisən ki, mən onları tanımıram. Allaha and olsun, bu işlər nə Allahın kitabında var, nə də Peyğəmbərin sünnəsində. Mən söndürülən haqqı görürəm. Mən dirildilən batili görürəm. Mən təksib edilən düz və doğru danışmağı görürəm. Əbu Zərin onun üçün baş ağrısına çevrildiyini görən Maviyyə, Şam cəmaatına onunla oturub durmağı qadağan etmişdi. Osmana məktub yazdı və Əbu Zərdən ona şikayət etdi. Maviyyə Osmandan cavab alandan sonra Əbu Zəri Mədinəyə yolladı. Əbu Zər Mədinədə Osmanla görüşdü, lakin onun hədiyyələrini qəbul etmədi. Tənqidi davam etdikcə etdi. Osman da ona tab gətirə bilmədi. Onu ən pis halda Rəbəzəyə sürgün etdi. Əbu Zərlə Osmanın arasındakı dialoq və onun Rəbəzəyə sürgün edilməsi barəsində Tarix-i Yaqubidə İbn Sədin Təbəqatında Təbərinin tarixində oxuya bilərsiniz. Əbu Zər Rəbəzəyə sürgün edilərkən Osman əmr verdi ki, kimsə onu yola salmasın, onunla danışmasın. Mərvan ibn Həkimə əmr etdi ki, onu Mədinədən çıxartsın. Heç kəsin cürəti çatmadı ki, Əbu Zəri yola salsın. Təkcə İmam Əli, Əqil, Həsən və Hüseyn bir də Əmmar Yasir Əbu Zəri yola salmağa gəldilər. Əbu Zər sürgün olunarkən İmam Əlinin onun barəsində dediklərini Nəhcül Bəlağədə oxuya bilərsiniz. Əbu Zər hicrətin 32-ci ilində Osmanın xilafət dövründə Rəbəzədə vəfat etdi. İbn Kəsir yazıb ki, Əbu Zər vəfat edərkən yanında yalnız xanımı və övladı vardı. Nəql olunub ki, xanımı Əbu Zərə dedi, sən elə bir çöllükdə ölürsən ki, səni bükməyə kəfənim də yoxdur. Əbu Zər ona dedi, ağlama, sevin. Bir gün Allahın rəsulu bir neçə nəfərin arasında belə bir söz dedi. Mən də onların arasındaydım. Sizdən biri çöllükdə öləcək. Onu bir dəstə mömin torpağa tapşıracaq. Həmin gün orada mənimlə olan kəslər şəhərdə və cəmaat arasında canlarını tapşırdılar. Peyğəmbərin sözü mənim barədədir. Bu hadisədən sonra Abdullah ibn Məsud, Malik Əşlər və bir neçə nəfər təsadüfən həmin ərazidən keçirdilər. Onlar Əbu Zərə qüsül verdilər, onu kəfənlədilər. Abdullah ibn Məsud Əbu Zərə namaz qıldı.
Tarixi Yaqubidə qeyd edilib ki, Peyğəmbərin böyük səhabələrindən olan Hüzeyfə ibn Yaman da orada idi. Bütün mənbələr qeyd edib ki, Əbu Zərin məzarı Rəbəsədədir.